Dekabrın 6-sında Bakı Konqres Mərkəzində Nəsimili Mədəni İrsimizin təbliğində Türkiyə Universitetləri məzunlarının rolu 2-ci Bakı forumu keçirilib. Türkiyə Universitetləri məzunları İctimai Birliyinin sədri Çingiz Bayramov forumda çıxış edərək bu cür tədbirlərin Azərbaycan və Türkiyə gəncləri arasında körpü rolunu oynadığını vurğulayıb. Çingiz Bayramov Azərbaycan prezidentinin son vaxtlarda apardığı islahatlardan da danışıb. O deyib ki, prezidentin apardığı bu islahatlar nəticəsində gənclərə böyük fəaliyyət imkanı yaradılır. Birinci vitse prezident Mehriban Əliyev da gənclərin təhsilinə və fəaliyyətinə xüsusi diqqət yetirir. Daha sonra gənc Nəsimi Şünas alimlərin çıxışları dinlənilib. Onlar Nəsimi poeziyasının ədəbiyyat tariximizdəki özünə məxsus yerindən danışıblar. Çıxış edənlər xarici ölkələrin nüfuzlu universitetlərində təhsil alan Azərbaycan gənclərinə prezident İlham Əliyev tərəfindən göstərilən diqqət və qayğıdan danışıblar. Sonda Türkiyə Universitetləri məzunları İctimai Birliyinin Azərbaycan prezidenti İlham Əliyevə müraciəti səsləndirilib. Sevda Cəfərova, Şakir Qurbanov, Əfqan Poladlı, Azərtac.